Az dostlar, görürsünüz ki 2014-cü ildə tikintisi başlamış, 2015-ci ildə bu məktəb istifadəyə verilib güya. Bədmən saat 11-12 radələrində baş vermiş, nəticədə görürsünüz. İdman zalından bu divarlar, yani bu vəziyyətdə bu çat vermişdir. Planları şagirdlər təlaş və qorxu içərisində yaşamışlar. Fikir verin, bir biraz göstərim. Dünən elə qədər təşkilatlardan nə icra hakimindən, nə təhsil şöbəsindən və də ki, fövqəladə hallardan bir nəfər də olsun məmur məktəbinin indiki durumu ilə maraqlanmamış və hal-hazırda görürsünüz.